Əziz izləyicilər, gəlmişik Sədrət Ticaret Mərkəzindəyik. Şirniyyat bazarında qonaq, yataq, yumuşaq mebel olan mağazadayıq. Green Wood mağazanın adı. Burada WhatsApp nömrəsi var. Yəni kimin nə sualı olsa, yəni video haqqında, yəni bu WhatsApp nömrəsinə əlaqə saxlaya bilər, yəni sualını verə bilər. Bir dəstimiz var. Mərmər masadır, havalı belə dəri stollarla. Masa özü açılandı. 8 nəfərin əhatəsini alır. Qiymət nə qədərdir? Dəst olaraq 1200, ayrı-ayrılıqda masa 650 manata, stolun bir ədədi 150. Burada belə klasik modelimizdir. Masa özü palıtdandır. Açılır, olur oval şəklin alır. 8 nəfərlikdir. Belə bir stullarla, yəni biz vitrinə qoymuşuq. Plastik stullardır, biri 60 manatdan. Stol özü bəl? Masa 750. Belə bir taxta masamız var, üstü, ayağı dəmir. 450 manata masadır. Stolun bir ədədi 150-yə. Dəmir asma baynalıdır. Parça rəngin stollarda sipariş verə bilərsiniz. Divan atlayanı deyil mi? Ayrı-ayrı da ala bilərsiniz. Bir yerdə də ala bilərsiniz. 1100 manatdır. 800-də ayrı divan, 350. Bəs bu? Belə bir iki birində jurnalımızdır. Üstü mərmər tekstura ilə də 200 manat satış qiymətidir. Geçelim. Belə bir yerləncə kreslomuz var. 750 manatadır. Qoz ağacından bitti. Türkiyə istehsalı. Bu dəstimiz palıd ağacındandır. 4 stul, 1 masa. Dəst olaraq 850 manatdır. Ayrı-ayrılıqda masa 350-yə, stolun bir ədədi 160. Bu gördüyümüz stol, bu gördüyümüz stol, qalın stol. Əl işdi bu. Gözəl əl işdi. 750 manata bu stoldur, bu atelinin stol özü. Açılmayan stoldur bu. Yumru açılmayan stol. Dairəvi. 150 manata da oturacaqlardır. Dəst formasında da hamısı bir yerdə gəlir çıxır. Cəm. 900 manata gerçi. 450-yə bu masadır, bəs stol. 150-yə taxtadır, ağ stollar. Hə, 150-yə 90-dan. O bilər 90-dan. Çox gözəl görünüşü var, əlaqədar çox gözəl. Masa 450 manatdır, kənarlardan açılması var. O dəmir 90 manata, bu birisi taxtalı 160. Masa 350 manatdır, üstü şüşədir, qalın şüşədir. 350 manatdır və oturacaqlar 5 manata, 80 manata olan qoltuqlu ağ bir dənə qalır, o 180 manat. Burada müxtəlif qiymətlərə burada oturacaqlar var, bunlar çəkimsindən. Sizə indi hansından bəyənsəz, hansından xoşunuz gəlsəz, bu WhatsApp nömrəsi var da. Burada WhatsApp nömrəsi var. Bu nömrəni WhatsApp-ına atıb, yəni qiymətini əldə edə bilərsiniz, yəni əzizləyicilər. Bax, burada yuxarıda vitrində yığılıb oturacaqlar. Bir-birindən gözəl burada dəst formasında oturacaqlar, stullar var burada, gözəl bir-birindən. Çox gözəl görünüşlər var. Burada gördüyünüz kimi bir-birindən gözəl formada üstürlər var, müxtəlif qiymətlərədir. Bu lüstr neçədir? 180. Hə, 180 manatadır bu lüstr, görünüşü də gözəldir. 250 manata asma tamam güzdü. Güzel görünüş var. Bir-birindən güzel formada lüstürlər var. Post qiymətdə qiymət yazılmayıb. Bu 200 manat. Necə yadınızda saxlayırsınız bu qiymətdə? 200 manat. Dedim ki, əziz izləyicilər, yəni mağazada çəkdiyim əşyaların hər birini, yəni qiymətini ola bilərdən indi kimsə indi qiymətindən məlumat olmasın. Yəni bu WhatsApp nömrəsinə əlaqə saxlayıb şəklin skrinşot eləyib atıb. Yəni qiymətini məlumat əldə edə bilər. Bir-birindən gözəl lüstrlər var burada, bir-birindən gözəl asma tavan lüstrlər. Bu mağaza, əziz izləyicilər, Sədrət Ticaret Mərkəzində yerləşən sıra bir mağaza nömrə 1, Sumqayıt avtobuslarının dayanacağında olan mağaza sizlərin yolunu göstərir. Yəni Greenwood mağazasıdır.
Vaxtınızı ayırıb video izlədiyinizə görə təşəkkür edirəm. Hər birinizə.